Cəlilabadda bıçaqlanma hadisəsi olub. Lent az xəbər verir ki, hadisə rayonun Cəlair kəndində baş verib. Kənd sakinləri 41 yaşlı Aslanov Ramil Səxavət oğlu ilə həmkəndlisi və həmyaşıdı Aslanlı Rahib Əzizullu oğlu arasında mübahisə yaranıb. Mübahisə zamanı Ramil Rahibin qarnına bıçaq zərbəsi vurub. Faktla bağlı cinayət işi başlanıb, araşdırma aparılır. Ramil Aslanov şübhəli şəxs qismində saxlanılıb.